Kəlbəcərin elektrik enerjisiyle təchizatını dayanıqlı ve keyfiyyatlı etmək məqsədiyle kısa zamanda rayonun Vəng, Bağlıpəyə, Qamışlı, Çaykənd ve Qılınçlı kentleri arasında ümumilikdə 8 adet komplekt transformator məntəqələri quraşdırılarak hərbi hissə ve taburların elektrik enerjisiyle təchizatı başa çatdırılıb. Ümumilikdə elektrik enerjisi təminatı başa çatdırılmış hərbi hissələr üçün 6,2 kilometr 10 kilovoltluq, 2500 metrdən çox 0,4 kilovoltluq kabel elektrik veriliş xətti, 1,5 kilometrdən artıq 10 kilovoltluq hava elektrik veriliş xətti çəkilib. Görülən işlərin davamı olaraq 110, 35, 10 kilovoltluq Kəlbəcər yarımstansiyasından Vəng, Bağlıpəyə kəndləri istiqamətində 10 kilovoltluq hava elektrik veriliş xətti bərpa olunub. Hava şəraitinin dəyişkən, soyuq, bir çox hallarda qarlı olmasına baxmayaraq, Azərişiq əməkdaşları olaraq biz gördüyümüz işlərdən əllərimizi soyutmuruq. Bu işlərin nəticəsi olaraq göstərilən istiqamətlərdə müxtəlif təyinatlı obyektlərin, həmçinin hərbi hissələrin dayanıqlı və fasiləsiz enerji təminatı yaradılmışdır. Kəlbəcər yarımstansiyası Zülfüqarlı kənd arası 18 kilometr 10 kilovoltluq hava elektrik veriliş xətti bərpa edilib. Həmçinin Yanşaq və Çopurlu kəndlər arasında 35 kilovoltluq hava xəttinin bərpasına başlanılıb. Kəlbəcər yarımstansiyası İsti Su qəsəbəsi arası 3 kilometr məsafədə hava xəttində yararsız vəziyyətdə olan naqillər yenisi ilə əvəz olunub. Yeni dayaqlar quraşdırılıb. İsti Su ilə göllər arası 37 kilometr 35 kilovoltluq hava kabel xəttinin bərpası üçün dayaqların quraşdırılması işləri davam etdirilir. Kəlbəcərdə xüsusilə rayonun yüksəliyi ərazilərində kəskin hava şəraitinin davam etməsi Azərişıq Açıq Səhmdar Cəmiyyəti əməkdaşlarına ciddi çətinlik yaratsa da, bütün işlər vaxtında plana uyğun yerinə yetirilir. Mən bu gün qürur hissi duyuram ki, bizim vətənimiz işğaldan azad olub, qalıb ölkəyik. Mən ondan fəxr duyuram ki, qara yağışa baxmayaraq, bu günü öz doğma vətənimizdə işləyirəm, özümə qürur bilirəm. Kəlbəcər rayonunun işıqlandırmasında, bərpasında fəal iştirak edirik. Qarına, boranına baxmayaraq biz hər bir çətinliyə dözməliyik, öz vətənimizi işıqlandırmalıyıq. Kəlbəcərin fasiləsiz, dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təchizatı üçün bütün tapşırıqlar uğurla icra olunur.